Valideynlərin nəzarəti isə körpələrinin üzərində olur, bilirsiniz. Hətta bəziləri bu nəzarət zamanı övladına peyvənd etdirmək belə istəmir. Amma əslində həkimlər bu prosesin zərərdən çox xeyri olması qənaətindədirlər. Əsli Kazımovanın reportajına baxaq. Uşaq infeksiyon xəstəlikləri çox təhlükəli olub, bəzən çox ağır keçir. Hətta əlillik, bəzən isə ölümlə də nəticələnə bilir. Bu cür xəstəliklərin qarşısını almaq üçün illər boyu ən yaxşı üsul vaksinasiya olub. Lakin müasir dövrdə bəzi valideynlərdə belə bir fikir yaranıb ki, peyvəndlər böyük bir bəladır və uşağın sağlamlığı naminə onlardan imtina etmək lazımdır. Ona görə də çoxu bu prosesə şübhə ilə yanaşırlar. Yəni, özündən olsa elətdirilmərəm, amma məcbur idi ki. Məcbur idi, yəni. Ona görə məcburən aparıb poliklinikada elətdiririk. Amma tərkibini bilmədiyimə görə şübhə ilə yanaşırım. Deyirlər, ziyanı zadı da varsa da, deyə bilim, həkimlər deyəndən sonra biz aparırıq da. Mənə də gəlir, lazımdır, biz elədirik. Xəstəliyin qabanını alırdan bir ziyanı yoxdur, xeyrinlə başqa. Həkimlər bildirirlər ki, yalnız uşaq tam sağlam olduğu halda peyvənd oluna bilər. Əgər körpə yaxın bir ay ərzində heç bir xəstəlik keçirməyibsə və vaksinasiya günü uşaqda hər hansı bir xəstəlik, zökəm, öskürək, səpkilər, hərarət yoxdursa, peyvəndin heç bir ziyanı yoxdur. Bundan başqa, əgər uşağın xroniki xəstəlikləri varsa, diabet, şəkərli diabet və yaxud digər irsi xəstəlikləri, dizbakterioz, anemiyası varsa və yaxud da ki, perinatal ensefalopatiyanın əsas vacib problem nevroloji fonun olmasıdır. Nevroloji perinatal patologiyası varsa, əlbəttə ki, bu peyvəndlənmənin aparılmasını əks göstərişdir və pediatrlar, yəni sahə pediatrları bu peyvəndlənmə proseslərini aparanda mütləq bunları nəzərə almalıdır. Həkim onu da vurğuladı ki, istənilən halda peyvəndin xeyrindən başqa ziyanı yoxdur. Yəni gələcəkdə daha ağır xəstəliklərin uşaqları haqlamaması üçün bu vaksinasiya mütləqdir.